Joseph Needham sinoloqdur, məşhur sinoloqdur. Bəlkə də ən məşhur sinoloq sayılır. Deməli, 1900-cü ildə Londonda anadan olur, həkim ailəsində, anası musiqiçi olur, Cambridge Universitetinə daxil olur. Cambridge'de tibb və biologiya oxuyur. Biologiyanda morfogenez və biokimya sahəsində, embriyologiya sahəsində ixtisaslaşır. Ciddi elmi araşdırmaları olur. O dövrdə Cambridge'də ona yaxın Nobel mükafatçısı alim işləyirdi. Joseph Needham da bu belə bir kollektivdə işləyir. Onun məşhur, sırf biokimya dair iki dənə məşhur əsəri çıxır. Biri Həyat və İntizamdır, bunu Yale Universiteti dərc edir. O birisi, deməli, embriyoloji, kimyəvi embriyologiyadır ki, çox böyük həcmli əsərdir. Ta Misirdən onun dövrünə qədər embriyologiya sahəsində olan bütün araşdırmalar, həm tarixi olaraq, həm də elmin gəldiyi son nəticələr o kitabda əksini tapır. Və bununla da o elmi cəmiyyətdə artıq ciddi bir biokimyacı kimi tanınmağa başlayır. Ancaq 1937-ci ildə Joseph Needham'ın bütün fəaliyyət sahəsinin, düşüncəsinin, inancının, məişətin dəyişən bir hadisə olur. 1937-ci ildə Çindən 3 nəfər Cambridge'e biokimya oxumağa gəlir. Bundan içərisində bir xanım, Lu Guizhen. Bu birbaşa Joseph Needham'ın asistantı olur. Və onlar bir yerdə işləməyə başlayırlar. Lu Guizhen Joseph Needham'a Çin haqqında danışır, müəyyən məlumatlar verir və onda Çinə qarşı böyük bir maraq oyadır. O dövrdə Joseph Needham artıq evlidir, ancaq bunlar həyat yoldaşını da qəbul eləməsi ilə üçü bir yerdə yaşamağa başlayırlar. Qəribə bir münasibət forması yaranır və Joseph Needham həm bu xanımlıdan, həm də digər insanlardan Çin mədəniyyəti və xüsusilə Çin dili üzrə dərs almağa başlayır və qısa müddətdə Çin dilini tamamilə mənimsəyir. Siyasi düşüncələrində dəyişiklik olur, marksizmə, sosializmə maraq duymağa başlayır. Halbuki o dövrə qədər Joseph Needham'ın ciddi bir siyasi görüşü yox idi, Anglikan kilsəsinin görüşlərinə bağlı idi. Hətta o 26-cı ildə Cambridge'də tətil olanda, o tətil edən kollektivə qarşı çox agresiv davranmışdı. Hətta qatarın birin, onların sürməkdən imtina elədiyi qatarı bir müddət özü sürmüşdü onların acığını. Ancaq o 37-ci ildəki hadisədən sonra Needham'ın bütün bu fikri, düşüncəsi, məişəti dəyişir və Needham özün tamamilə Çin araşdırmasına həsr eləyir. London Kraliyyət Cəmiyyətinin Çində bir ofisi olur, Çin, İngiltərə. Elmi əməkdaşlıq ofisi. Joseph Needham'ı ora direktor kimi göndərirlər və 1942-ci ildən 46-cı ilə qədər 2-ci Dünya Müharibəsi vaxtı Joseph Needham Çində yaşayır. Çində yaşayarkən aktiv şəkildə bütün Çində səyahət edir, Çin mədəniyyətini öyrənir, əl yazmalarını öyrənir, oradakı tanınmış bütün ustalarla görüşür, tarixçilərlə görüşür və dayanmadan diplomatik kanal vasitəsilə əldə elədiyi bütün əl yazmaları, materialları İngiltərəyə göndərir. Yəni, bu onu göstərir ki, o daha böyük bir işi o vaxtdan planlamağa başlayır. Hətta çox böyük bir gəzintiyə çıxır, Sincandakı Dunhan mağaralarına qədər gedib çıxır. Bu mağaralar nə ilə məşhurdur? Bunları, deməli, 19-cu əsrin əvvəlində Şten kəşf eləyir. Çinin ən qərbində yerləşən şəhərlərdən, yerləşim məskənlərindən biridir. O, İpək yolunda üstündə yerləşir. Dunhan mağaralarında deməli, dünyanın ən qədim çap olunmuş kitabı tapılır. Bununla məşhurdur. Yəni, indiyə qədər biz çapın, düzdür, səyyar hərflərlə çapı Gutenberg ixtira edir. Amma ilk çap olunmuş kitab Diamond Sutra, yəni Buddhist sutralardır. 9-cu əsrdə çap olunub kitablar və orada Dunhan mağaralarında deməli, qorunur, o mağaralar kənardan sıvanır və heç kim orada hansısa bir əl yazmaların, kitabların gizlədilmiş olduğunu bilmir. Bu, haradasa 1900-cü ilin başlarına qədər Şten orada araşdırma aparıb bunları kəşf edənə qədər davam edir. Oradakı bir qocanın rəvayət əsasında gedib onu tapırlar. Needham bütün o yol boyu tanıdığı, bildiyi, adını eşdiyi tarixçilərlə, alimlərlə, Çin mədəniyyətini bilən insanlarla söhbət edir, əl yazmaları yığır və İngiltərəyə göndərir. 46-cı ildə o İngiltərəyə qayıdır.
Deməli 46-cı ildə İngiltərəyə qayıtdıqda ona Huxley var, məşhur alim Huxley, Julian Huxley. Onlar UNESCO-nun qurulmasını müzakirə edirlər. UNESCO BMT-nin elm deməli elm, mədəniyyət və təhsil işlərinə baxan bir qolu idarəsidir. Orada Joseph Needham'ın təklifi ilə elm də daxil edilir UNESCO-ya. Yəni orijinalda sadəcə təhsil və mədəniyyət nəzərdə tutulurdu və Needham həmin o elm hissəsinin, elm şöbəsinin rəhbəri olur. Ancaq onun Çinlə əlaqələri, sosializmə simpatiyası, Çin mədəniyyətinə simpatiyası o dövrdə 2-ci dünya müharibəsindən sonra Amerikada və İngiltərədə marksizmə, sosializmə qarşı artan rəsmi siyasətin fonunda Joseph Needham bu fəaliyyətini təsdiqləmirlər və o məcburən UNESCO-dakı bu vəzifəsindən geri çəkilməli olur. Bu səfər o Cambridge-ə bir proyekt təklif edir. Çin elminin tarixi adlı bir kitab yazma proyekti təklif edir və proyekt qəbul olunur. Joseph Needham bu proyekt üzərində işləməyə başlayır. Deməli, kitab ilk cildi 1954-cü ildə çıxır. Joseph Needham'ın sağlığında bu kitabların artıq 15 cildi çap olunmuşdu. 95-ci ildə vəfat edib. Vəfat edəndən sonra da Joseph Needham İnstitutu bu seriyanın nəşri ilə məşğuldur. Axırıncı nəşri hal-hazırda 24 cildi çıxıb. 2008-ci ildə çap olunub. Seriyanın adı Çində sivilizasiya və elmdir. Burada deməli Needham'ın bütün bu əsərlərində bir həm təpki çəkən bir tərəfi olur. Çünki onu tez-tez hər şeyi Çində tapmaqla ittiham edirlər. Yəni hər şeyin Çindəki mənşəyini tapmaq. O zaman barıtın, maqnit kompasın, gəmi qayırma texnikasının, bir çox şeyin dəmir tökməsinin, polad əritmənin ilk Avropada tapıldığı, bilindiyi qəbul edilirdi. Amma Joseph Needham göstərir ki, bunların hamısı əvvəl Çində ortaya çıxıb. 8-ci əsrdə oksigen haqqında məlumatlar var Çin mətnlərində. Yanmağa kömək edən qaz deyə, dəmir əritməsinin proseslərini təsvir edirlər. Müəyyən əlyazmalarda indiki təyyariyə, vertolyota analoji olan qurğuların çertyojları, rəsimləri var, nəcə uça biləcəyi haqqında ümumi mülahizələr var. Və bunu Needham əslində bu 46-cı ildə kitabı nəşr eləməyi təklif edir, amma ilk nəşri 54-cü ildə çıxır. Çünki bu təklifi qəbul olunduqdan sonra bu uzun müddət bir-bir bütün riyaziyyatda, fizikada, kimyada əhəmiyyətli olan konseptlərin, ixtiraların, texnikaların hamısının Çindəki araşdırmasının analogiyasını tapmaq istəyir və çox uğurlu şəkildə bunların hamısının Çin orijinini tapır. Və o kitablarının hər biri, tutaq ki, riyaziyyat, mexanika, seriyalar müəyyən sahəyə həsr olunur və hər sahədə o əsri ilə, tarixi ilə, hansı alimin, hansı əsərində o haqda nələr yazıldığı, metallurgiya, tip, baramaçılıq, tekstil, bütün hamısının detallı şəkildə işləyir, yazır, təqdim edir və bu da bir müddət sonra əks reaksiya doğurmağa başlayır. Yəni, qərbdəki bütün kəşflərin Çində daha əvvəlcədən olduğu, edildiyi şəklində Needham'ın tezisinə etiraz eləməyə başlayırlar. Ancaq Needham bu etirazlara çox fikir vermir, o daha çox ortaya bir sual qoyur. Ona deyirlər, sinologiyada Needham sual deyirlər, o sual belədir. Niyə görə Çin bir zamanlar bu qədər texnologiyada, elm deməyək, texnologiyada, ixtiraçılıqda, praktik sənətlərdə bu qədər üstün olduğu halda Avropa elmi, Avropada elmi inkişaf elədi. Niyə Çində bu inkişaf baş tutmadı, niyə bunun davamı gəlmədi, sistemləşmədi? Bir çoxları burada Çin dilinin Çin dilinin mane olduğunu, elmi düşüncənin inkişafına Çin dilinin mane olduğunu əlifbasındır ki. Əlifbası onların, ümumiyyətlə Çinlilərin dili çox fərqli bir məntiq üzərinə qurulur. Bizdə fonetik əlifbadır. Yəni biz əşyalara ad veririk, sonra o adın hərfləri, səsləri hərflərlə işarə edirik. Amma Çin dilində elə deyil. Çin dilində çox abstrakt şəkildə alınır sözlər. Tutaq ki, məsəl üçün bir krizis, tutaq ki,
biz kriz haqqında ümumi anlayışımız var və onun səslənməsi ilə biz başa düşürük. Amma çinlilərdə ilk çin dilini öyrənən bir adam üçün o çaşdırıcı ola bilər. Çünki orada iki heroqlif var. Biri fürsətdir, biri təhlükədir. Yəni fürsət və təhlükə heroqlifini bir yerə gətirəndə çincə kriz olur. Yəni bir çoxlar da bunu çin fəlsəfəsinin dərniyi ilə izah edirlər ki, bir yəni kriz əslində həm fürsətdir, həm təhlükədir. Ni tam da bu sualı əslində tam cavab vermir. O çin dilinin yerinə konfusyanizmi və tavcılığı qoyur. Yəni o konfusyanist skolastikanın, tavcı mistikanın Çində elmin inkişafına, elmi düşüncənin yaranmadığına səbəb olduğu iddia irəli sürür. 1965-ci ildə Nitan bir o zaman artıq Çinlə, yəni Mao 46-cı ildə Çin Xalq Respublikasını qurmuşdu. Ölkə yeni qurulurdu, nisbətən müəyyən azadlıqlar vardı, amma Mao hakimiyyəti gücləndirdikcə çox sürətlə ora diktaturaya çevrilməyə başlayır və qərblə münasibətlər çox pisləşir. Nitam orada Çin-İngiliz anlaşma cəmiyyəti, yəni bir-birini anlama, understanding adında bir cəmiyyət qurur və bu cəmiyyət uzun müddət Çinlə qərb arasında, Anglo-Sakson dünyası arasında yeganə kanal olur. Yəni Çin tərəfi sadəcə bu kanaldan müraciət edənlərə viza verir və o soyuq müharibənin, kommunizmlə qərbin qarşı qurmasının ən pik zamanı demək olar ki, yeganə dialog, kommunikasiya yolu Nitamın qurduğu bu cəmiyyət olur. Amma sonra Nitam, əslində Nitamın məşhur bioqrafiyası var, məşhur bir yazıcı yazıb onu, Simon Winchester. Bestseller olan bir kitabdır. Kitabın adına Çini sevən adam qoyub kitabın adını. Yəni Nitamın bioqrafiyası. Doğrudan da Nitam Çini sevib. Yəni daha əvvəl Dr. Sternin ya da Wade kimi sinoloqlar gedib Çini araşdırıblar, yazıblar, ortaya qoyublar. Amma Nitam sadəcə Çini araşdırmıyor. Bu həm də Çini sevib, onun təbliğatı ilə məşğul olub. Çin, daha sonra Nitam orada bir əslində bəxti gətirmir. Çini sevdiyinə görə onu ittiham eləyənləri Çin hökuməti pis vəziyyətə qoyur. O zaman Koreya və Vietnam müharibəsi gedirdi və bunlar çalışırdı ki, qərbdə bu müharibəyə diqqət çəkilsin. Yəni, Amerikaya qarşı üstünlüyü əldə eləmək üçün bunlar başa düşmüşdü ki, Amerika ictimaiyyətini ayaqlandırmaq lazımdır. İctimaiyyət özü buna qarşı çıxmalıdır və onda Amerikanın artıq